Kıymetli dostlar, MGTV'de bir 5. Kuvvet programında yeniden birlikte ve uzun süredir yayınlarımızı göremediğimiz, çünkü kendisinin de yoğunluğundan dolayı vakit ayırmayacak Azerbaycan Demokrasi ve Refah Hareketi lideri Sayın Gubat İbatoğlu bugün yayınlıyoruz. Dediğim gibi uzun bir aradan sonra, çünkü kendisi de artık 3 ay oldu herhalde sanıyorum. Bir Biz TV adına bir kuruluş hayata geçirdi ve oradan her gün düzenli olarak yayınlar yapıyor. Gerek Facebook üzerinden, gerek YouTube üzerinden. Dolayısıyla artık biz kendisine ulaşamıyoruz. Çok vakit ayıramıyor ama bugün ricamızı kırmadı ve uzun bir aradan sonra bizim efirimize çıkmaya karar verdi, kabul etti. Teşekkür ederim bu şey için kendisine. Gubat Bey merhabalar tekrar. Uzun bir aradan sonra Merhaba Mustafa Bey. Davetiniz için teşekkür ederim. Çok sağ olun. Bana da hoştu sizin efirde olmak. İzleyicilere de salam deyirəm. Sizin sesinizde biraz elə bir ki problem var, bilmirəm onu kaydaya salsanız daha yaxşı olar. Ya ben düzeltelim şimdi, onu düzeltelim. Düzeltelim hemen. Şimdi Gubat Bey, öncelikle kısaca sizin Biz TV'den bahsedelim. İzleyicilerimize paylaşın, nasıl gidiyor? Neler, bugüne kadar hangi aşamalardan geçtiniz? Niye böyle bir şeye ihtiyaç duydunuz? Onu kısaca isterseniz izah edin izleyicilerimize. Teşekkür ederim bu barədə bize söz demək imkanı yarattığınız için. Aslında yani biz platforması var idi. Biz sözü birlik inkişafa zamanətdir deməkdir. Yani biz bir grup belə deyək ki Azərbaycanın aydınları, ekspertləri belə bir platformanı təxminən bir 10 ay bundan əvvəl yaratdıq və onu sosial şəbəkə üzərindən təqdim etdik. Bir məqsədimiz var idi ki, bu platformada vətəndaşlar özləri üzv olsunlar sosial şəbəkədə, yəni Facebook səhifələrinə, bizim qapalı qrupumuz da var, açıq qrupumuz da var idi. Və orada biz belə deyək ki, cəmiyyətin beyinlərini yığaq, aydınlarını yığaq və orada bir müzakirə açaq. Və bu platforma üzərindən biz çalışdıq ki, öz fikirlərimizi də çatdıraq, başqalarının fikirlərini də alaq, bir növ fikir alış-verişi mübadiləsi aparaq. Sonra düşündük ki, daha geniş auditoriyaya çıxmaq üçün YouTube kanalına ehtiyac var. YouTube kanalının fəaliyyətinə bu ildən başladıq. Bu ildən elə demək olar ki, ilk verilişlərimiz indiyə qədər bir 60 veriliş olubdu. Və demək olar ki, hər gün Bakı vaxtı ilə saat gecə 11-də efirə çıxırıq. Müxtəlif ekspertlərlə, yəni mən hərdən olur ki, tək çıxıram, öz fikirlərimi bölüşürəm, amma bir çox hallarda ekspertlərlə çıxırıq. Pis getmir, hələ ki bizim gözləntilərimiz qədər də yaxşı deyil. Bütünlükdə, yəni biz təbii ki, birdən-birə 10 minlərlə, 100 minlərlə auditoriya gözləmirdik. Yəni o qədər böyük bəkləntimiz yoxdur. Amma belə zaman-zaman görürük ki, bir pozitiv dəyişmə var. Yəni ki, tərəqqi var. İləri gedirik, dayanmırıq yerimizdə. Yox, ben takip ediyorum. Gayet istikrarlı bir şekilde yükselişdəsiniz. Əsas odur ki, bir pozitiv dinamika var. Yəni o dinamika müsbət olduğuna görə, işimizdən hər halda bir nəticə olduğuna görə bu işi davam etdirmək, daha da inkişaf etdirmək niyyətindəyik. Aynen öyle. İnşallah daha da böyle 100 binlere ulaşır. Sizin kanalınız gerçekten önemli konulara değiniyorsunuz her gün zaten. Konuklarınız da çok değerli. Ben de tekrar hayırlı olsun diyorum, başarılar diyorum o konuda. Şimdi bugün Gubat Bey, öncelikle birkaç gün önce siz yine bir teklifte bulundunuz. Siz zaman zaman bu çıkışları yapıyorsunuz. Azerbaycan ile Türkiye arasındaki özellikle ekonomik ve iktisadi işbirliği yollarını arttırmanın, geliştirmenin yollarını arıyorsunuz ve bu konuda önerilerde bulunuyorsunuz, projeler hazırlıyorsunuz. Geçen günde buna bağlı bir şey yaptınız, çıkış yaptınız. Mesela dediniz ki işte Türkiye'nin güçlü bir Türkiye Azerbaycan'a çok faydalı. Dağlık Karabağ sorununun tam çözümü buna bağlı.
Dolayısıyla Azerbaycan olarak kapılarımızı Türk sermayesi, teknolojisi ve ürünlerinin yüzünü açmamız gerekiyor. Bu amaçla işte diyorsunuz birinci teklifiniz Türkiye Milli Otomobil'in 2022 tarihinden itibaren üretilecek olan Azerbaycan pazarına girişi, iki ülke arasında yürürlüğe giren tercih ticaret sözleşmesi kapsamında düzenlenmeli. Azerbaycan araba piyasası Türk arabaları markalarıyla yenilensin diyorsunuz. Ondan sonra Türkiye'nin tarım şirketleri işgal altındaki topraklara yatırım yapmaya teşvik edilmeli diyorsunuz. İşgal altındaki topraklarda Türk sermayesiyle işçi kapasiteli tarım ve Türk teknolojik işleme sanayiye kurulmalı diyorsunuz. Ve üçüncü olarak da Türkiye'nin tekstil fabrikaları işgal edilen topraklarda tekstil üzerine fabrikalar kurmalı diyorsunuz. Ve buradan üretecek ürünler de özellikle Rusya pazarına satılmalı diyorsunuz. Yani bu hem çift taraflı bir karlı bir iş olduğunu söylüyorsunuz. Gayet de mantıklı. Ve bunu devam ediyorsunuz ama yani gerçekten bu çok önemli bir teklif bence. Öncelikle neden böyle bir şeye ihtiyaç duydunuz onu hissedeyim ve bunun onu sorayım. Hem de bu teklifinize bağlı, bu çıkışınıza bağlı herhangi bir reaksiyon oldu mu, herhangi bir dönüş oldu mu size? Oradan başlayalım. Teşekkür ederim Mustafa Bey. Evvela ben düşünürüm ki hakikaten gerçekten güçlü Türkiye ve aynı zamanda güçlü Azerbaycan demektir. Ve qeyd eləmək istəyirəm ki, bizim Qarabağla bağlı bu konuda bizim hələ görəcəyimiz işlər var və bu işi sadəcə olaraq başa çatdırmaq üçün yenidən bizim Türkiyəyə dəstəyinə ehtiyacımız olacaq. Və bilirik ki, həqiqətən də gerçəkdən indiyə qədər əldə etdiklərimizdə təbii ki, Türk qardaşlarımızın hərbi, lojistik, eyni zamanda siyasi, diplomatik dəstəyi əhəmiyyətli rol oynayıbdır. Və o baxımdan da və mən düşünürəm ki, bu çox önəmli bir məsələni biz gələcəkdə də nəzərə almalıyıq. Bizim hərbi müttəfiqliyimiz, əməkdaşlığımız barəsində mən dəfələrlə danışmışam. Müəyyən təkliflərimi də vermişəm. Əslində mənim istədiyim ondan ibarət idi ki, Türk silahlıları yəni bu müharibə başlamamışdan öncə hələ gəlib Azərbaycanda yerləşməli idilər, bir hərbi baza qurmalı idilər. Yəni təəssüflər olsun ki, o şansı buraxdıq, amma hal-hazırda monitoring mərkəzi var. Yəni bu mərkəzdə Türk hərbiçiləri ilə Rus hərbiçiləri birgə çalışırlar. Amma bu bizi təbii ki, qane edə bilməz. Biz daha geniş, belə deyək ki, Türk hərbiçilərinin Azərbaycanda fəaliyyətini arzulayırıq. Bu yalnız təlimlərdən, məşqlərdən, monitoringlərdən ibarət olmalı deyil. Bu həqiqətən də Türk ordusunun Azərbaycanda bir bazasının yerləşməsi Azərbaycan üçün çox önəmlidir. Qarabağın tam şəkildə geri alınması üçün vacibdir. Amma bunun üçün təbii ki, Türkiyənin də iqtisadiyyatı qaydasında olmalıdır, güclənməlidir. Mən Türkiyə iqtisadiyyatında müəyyən problemləri görürəm və düşünürəm ki, Türkiyə iqtisadiyyatının kursu düzdür. Onun inkişafı təbii ki, ixracatdan keçir. Türkiyə iqtisadiyyatı nə qədər eksportdan gəlir əldə edərsə, onun milli valyutası da, yəni lirəsi də möhkəm olar. İş adamları da çox qazanar, iş yerləri də əldə edərlər. Ona görə düşündüm ki, indi Türkiyə iqtisadiyyatında yeni bir dövr başlayır. Ötən il pandemiya, bu il də pandemiya davam edir. Amma 2022-dən milli avtomobillərin istehsalına keçid olacaq. Türkiyə bu sahədə böyük sərmayələr yatırıb və yeri gəlmişdən deyim ki, Azərbaycan da bir neçə dəfə cəhd eləyibdir ki, özünün avtomobillərini istehsal eləsin. Bizdə az Lifan demək avtomobil fabrikası yapıldı, amma oradan bir şey alınmadı Naxçıvanda. Yəni bir neçə il işlədilər, sonra dayandılar. Ondan sonra evet. az samant istehsal olundu. Oradan da bir şey yəni ki, nəticə olmadı. İndi də Xəzər istehsal olunur və bu İran mənşəli avtomobillərdir. Və bu Xəzər də demək olar ki, effektli olmadı. Bizim maşın parkımızda təəssüflər olsun ki, hələ də birinci yerdə Rus markasıdır. Yəni avtomobillərimizin Azərbaycanda demək olar ki, əksər hissəsi Rus markası və Alman markasıdır. Amma Rus markası öndədir. Yəni ki, Rus markası birinci yerdədir və Rus markasının birinci yerdə olması təbii ki, müəyyən narahatlıqlar da yaradır. Çünki Rus markası, qeyd eləmək istəyirəm ki, ciddi şəkildə yəni təhlükəsizlik parametrlərinə malik deyil. Yəni insanların
qəzalarda həyatını itirməsi daha çox rus markalı maşınlarda baş verir. Ya o zaman biz maşın markamızı yeniləməliyik və bizim həqiqətən ucuz, də... Ucuz deyil mi tercih ediliyor Qubat Bey? Rus markaları nədən tercih ediliyor? Yaygın servis mi var? Nedir yani cazibesi nereden? Bir neçə onun deməli səbəbi var. Bir səbəb ondan ibarətdir ki, daha çox bizdə rus markası Bakıda deyil, bölgələrdədir, əyalətlərdədir. Yəni, bizdə tercih diye geçer, evet. Rus markası nədən bölgələrdə daha çoxdur? Çünki bölgələrdə avtomobil yolları yəni Bakıdakı qədər hamar rahat deyil. Ya bölgələrdə məsələn Mercedeslə belə deyək BMW ilə hərəkət eləmək çox çətin. Çünki onun belə deyim ki alt hissəsi tez deyir. Asfalt. Araziye uygun değil. Arazi aracı olarak ona görə də Rus markalı maşınlar deməli Azərbaycanda üstünlük təşkil edir. Yəni bu baxımdan mən düşündüm ki nədən biz elə Türk markalı maşınları Azərbaycana gətirməyək və bizim ümumiyyətlə qeyd edim ki, Türk markalı maşınlar Azərbaycana daha ucuz gələrsə, onda biz Alman deyək ki, Yapon maşınlarından da az alarıq. Çünki biz Alman maşını alanda Almanların investoruna çeviririk. Türk maşını alanda Türklərin, Rus maşını alanda Rusların və yaxud da Yapon maşını alanda da Yaponların. Bizdə indi ən çox maşınlar Alman maşınlarıdır. Dediyim kimi Rus maşınlarıdır və bir də ki demək Yapon və Koreya maşınlarıdır. Ümumiyyətlə maşınlarımızın yaşı da çoxdur. Yəni ki maşınların 72,6% yaşı 5-dən yuxarıdır. 5 ilə qədərdir daha doğrusu. 37,7%-in isə yaşı 10 ildən çoxdur. Yəni bu 2014 və 2019-cu illərdə aparılmış araşdırmalar nəticəsində dövlət rəsmi olaraq statistika komitəsinin verdiyi məlumatlardır. Ya Azərbaycanda mən düşündüm ki, rus maşınlarının təhlükəli olduğunu nəzərə alsaq, biz o rus maşınlarını yeni maşınlarla əvəzləmək üçün daha yaxşı bir fürsət açılır. Çünki Türkiyə başlayır milli avtomobillər istehsal eləməyə. Məsələn, bizdə deməli Azərbaycanda 2019-cu ildə ən çox istifadə olunan rus maşınıdır. Sonra Mercedes-di, ondan sonra Hyundai-di, sonra Toyota-di. Yəni Rusiya istehsal olan maşınlar ciddi şəkildə Azərbaycan deməli maşın parkında rol oynayır. Çünki bizim bütövlükdə belə deyək ki, maşın parkında 1,214,093 araba var. Onun 400,602-si ruslara məxsus olan maşınlardır. Bu nə deməkdir? Bu deməkdir ki, hardasa deməli rus maşınları Azərbaycanda bütövlükdə maşın parkının 39,4%-ni, yəni 40%-ni, %40-ını təşkil edir. Mən düşündüm ki, bu yaxşı bir fürsətdir. Azərbaycan hakimiyyəti bunu dəyərləndirməlidir və biz həm də Türk maşınlarının Azərbaycan bazarına gətirməklə hətta onun istehsalını da yapa bilərlər. Müəyyən bir istehsal deyəndə yəni onu Azərbaycanda da yığa bilərlər. Azərbaycan bazarından da o maşınları digər bazarlara göndərə bilərlər. Yəni bu da bir fürsətdir. Bundan da istifadə etmək olar. İkinci məsələ tekstil məsələsi. Tarım demişsiniz. Hə, tarım məsələsi. Tarım məsələsi nədən önəmli? Bizim bilirsiniz işğaldan azad olmuş ərazilərimizdə çox münbit torpaqlarımız var. Onun sizə deyim ki 95 min hektarını ermənilər əkirdilər. Yəni orada taxıl yetişdirirdilər. 95 min hektarında. Ya təxminən belə deyək ki 100 min hektarında. Ermənilər onları tam əkmirdi. Və bizdə harda 100 minlərlə belə deyək ki hektar torpaqlar var ki o torpaqlarda həqiqətən daha belə deyək ki effektiv daha məhsuldar biz bir tarım sənayesi qura bilərik. Və həmin ərazilərin bir çoxu, məsələn Kəlbəcər, Laçın, Qubatlı tarixən həm də heyvandarlıq üçün əlverişli olub. Yəni orada ət istehsal etmək olar, süd istehsal etmək olar, peynir istehsal etmək olar, yağ istehsal etmək olar. Ya bunları mən düşünürəm ki, biz Azərbaycan bazarına bunların çoxunu əti yox, amma biz Azərbaycan bazarına
yağı kənardan gətiririk. Zelandiyadan gətiririk, Avstraliyadan gətiririk, Norveçdən gətiririk. Eyni zamanda deyək ki, Pribaltik ölkələrindən, Rusiyadan, Ukraynadan gətiririk. Və bunu biz özümüz istehsal etsək, öz malımız kimi, yəni Türk istehsalı olanlar daha keyfiyyətli. Ondan həm də biz istehlakçı kimi bəhrələnə bilərik. Həm də bu iş yerləridir. Mən nədən diqqəti demək işğaldan azad olmuş zonalara çəkirəm? Bilirsiniz, bugün bir sorğu var, bir sual var. Deyirlər ki, görəsən işğaldan azad olmuş ərazilərdə məskunlaşma necə olacaq? Ya bu sualın bir cavabı var. Bir cavabı var. Əgər orada iş yerləri olacaqsa, insanlar ora axışacaqlar. Yəni iş yerləri bugün Azərbaycanda bir nömrəli problemdir. İşsizlik problemi var. Ya ged orada iş yerləri yarat, ondan sonra hər kəs gedəcək ora. O məcburi köçkün də gedəcək, qaçqın da gedəcək, eyni zamanda digər Azərbaycan vətəndaşları da gedəcək. Bilirsiniz, Sovet dövründə necə idi? Mustafa bəy, Sovet dövründə Azərbaycan vətəndaşları gedib Qazaxıstanda işləyirdi. Gedirdi, Bamda işləyirdi, Barnaulda, Barnaul Sibirdə, yəni orada tikintidə işləyirdi, su elektrik stansiyası tikirdilər. Sən də burada fabriklər, zavodlar qur, işğaldan azad olmuş ərazilərdə iş yerləri olsa, ora bizim Azərbaycan vətəndaşları könüllü olaraq gedəcəklər, orada yaşayacaqlar, orada qalacaqlar. Ya bu bizim üçün çox önəmli bir məsələ. Biz o torpaqları almamışıq ki, onu kiməsə göstərək ki, bizim torpaqlarımıza özümüz nəzarət edirik. Biz o torpaqları almışıq ki, orada iqtisadiyyat quraq, iqtisadiyyata əlavə dəyər qataq və eyni zamanda orada iş yerləri yaradaq. Bunun üçün də mən düşünürəm ki, bu yaxşı bir fürsət. Bunu etməyimiz üçün bizim tək olaraq, yəni Azərbaycan olaraq gücümüz yetməz. Bizə xaricdən investor lazımdır və düşünürəm ki, ən yaxşı investor, yəni tarım sənayesində düşünürəm ki, ən yaxşı investor elə Türkiyə ola bilər. Çünki Türkiyənin tarım sənayesi, tarım sektoru bir gəlişmiş bir sektor. Mən bilirəm ki, kifayət qədər tarım sektorunun məhsullarını Türkiyə həm də eksporta göndərir. Azərbaycan da bundan bir bəhrələnə bilər. Və üçüncü məsələ tekstil məsələsi. Bu biraz fərqli məsələ. Nədən mən tekstil məsələsini qabartdım? Siz bilirsiniz, əvvəl də bu barədə danışmışdıq. Azərbaycan Rusiyadan aldığı və eyni zamanda Rusiyaya satdığı mallara rüsum yox. Yəni qarşılıqlı olaraq biz Azərbaycan olaraq Rusiyadan aldığımız mallara ruslara rüsum tətbiq etmirik. Gömrük rüsumları deyirəm. Ruslar da bizdən almır. Amma biz ruslardan daha çox asılıyıq. Çünki bizim bazarda rus malı çox. Rusiyanın bazarında Azərbaycan malı çox az. Ya mən nə təklif edirəm? Mən təklif edirəm ki, biz o trikotaj fabrikaları quraq, tekstil fabrikaları quraq Azərbaycanda, xüsusilə də işğaldan azad olmuş ərazilərdə və Türk tekstili, trikotajı orada Azərbaycan adına mallar istehsal edəsin. Ya yazılsın üstünə ki, Made in Azərbaycan. Biz o malı, o Türk malı olacaq. Amma o malı gömrüksüz olaraq Rusiya bazarına göndərək. Yəni bu zaman Türkiyədə udacaq. Yəni necə ki, tutaq ki, Amerikanlar gedir Çində, Malaziyada, başqa ərazilərdə belə zavodlar, fabrikalar qururlar. Bizdə iş qüvvəsi də var. Təbii ki, burada bizim uduşumuz iş qüvvəsi olacaq. Sizin uduşunuz isə, yəni Türkiyənin uduşu isə, həmin o malı gömrüksüz olaraq Rusiya bazarına salmaq olacaq. Əgər biz bu halda Rusiya bazarında biz Azərbaycanda istehsal olunmuş Türk mallarının bazar payını çoxalda bilərik. Çünki rəqabətdə qiymət aşağı düşəcək, gömrük verməyəcək. Onda Türk malları Rusiya bazarında daha çox deməli bazar payına malik olur. Bu bir məsələ. İkinci məsələ nədir? Azərbaycanın pambığının əsas alıcısı Türkiyə. Ya biz pambığı istehsal edirik, göndəririk Türkiyəyə. Türkiyə orada trikotaj istehsal edir, tekstil sənayesində istifadə edir və göndərir Azərbaycana, bir bazarda Azərbaycan. Ya bizim pambığımız varsa, biz elə Türk şirkətləri gəlsin, niyə Türkiyə onu biz ixrac edəyək? Türk şirkətləri həmin pambıqdan lazım olan malları istehsal etsin və o mallarda gömrüksüz salaq Rusiya bazarına. Və gömrüksüz Rusiya bazarına salsaq, yəni Azərbaycanda istehsal olunmuş Türk məhsulu Rusiya bazarında payını daha da artıracaq. Digər tərəfdən məsrəfləri də biz azaldacağıq. Çünki biz pambığı daşıyırıq Türkiyə. Türkiyə yani orada istehsal eləyir və Türkiyə oradan gətirir Azərbaycana hazır məhsulu. Hazır məhsulu biz buradan tutaq ki, alırıq və yaxud da Azərbaycandan hansısa bir ölkəyə göndəririk.
Amma pambığı Türkiyə aparmağa ehtiyac yox. Türkiyədən hazır məhsulu Azərbaycana gətirməyə ehtiyac yox. Pambıq orada, ərazilərdə də işçi qüvvəsi var. Sadəcə Türk texnologiyası lazım və Türk şirkətlərinə, əgər biz xüsusi bir rejim versək, yəni Türk şirkətlərinin də bir marağı olmalıdır. Nədən mən bunu burada etməliyəm? Ya Azərbaycan ona vergi, gömrük və digər güzəştlər versin. O cümlədən mən avtomobillə bağlı. Əgər biz Türk avtomobillərinə Azərbaycanda digər avtomobillərdəki kimi aksiz vergisi, əlavə dəyər vergisi, rüsumlar tətbiq eləsək, onda Türk avtomobilləri də bahalı olacaq. Və adamlar gedib yenə Almaniyanın köhnə avtomobillərini alacaqlar. Yəni işlənmiş avtomobillərini, 2 il, 5 il bundan öncənin avtomobillərini alacaqlar. Amma yeni Türk avtomobili Azərbaycana gəlməsi o deməkdir ki, ekolojiya ziyanı az olacaq. Biri var ki, 1 illik avtomobil olsun, təzəsi olsun. Biri də var ki, 5 il, 10 il deməli istifadə olunmuş, istismar olunmuş maşınlar olsun. Və burada biz iqtisadi baxımdan qazanırıq. Burada biz ekoloji baxımdan qazanırıq. Burada eyni zamanda Türkiyə də qazanır. Həm bazar payını genişləndirir, həm ixracat potensialı artır, həm də ki, Rusiya bazarına gömrüksüz mal çıxara bilir. Və o baxımdan mən düşündüm ki, bu üç məsələ, yəni ikisi bizim işğaldan azad olunmuş ərazilərlə bağlı, yəni bütövlükdə Azərbaycanla Türkiyə arasında xarici iqtisadi əlaqələri daha da inkişaf etdirə bilər. Yerdə qalan iki məsələ də var. Yəni bu barədə də istərsiniz mən danışım. Bizim bir problemimiz var. Biz Dünya Ticarət Təşkilatının üzvü deyilik. Siz Dünya Ticarət Təşkilatına başqa cür adlandırırsınız, səhv eləmirəmsə. Dünya Ticarət Örgütü. Bizi də öyle geçir. Hə, Dünya Ticarət Örgütü. Dünya Ticarət Örgütünə üzv olmadığımıza görə Türkiyə ilə bizim aramızda azad ticarət sazişi yox. Bizim 9 ölkə ilə azad ticarət sazişimiz var və onlar arasında Türkiyə yox. Yəni, nədən Türkiyə olmasın? Türkiyə ilə azad ticarət sazişimiz olmalıdır. Və Dünya Ticarət Təşkilatı nəyə görə bizə lazımdır? Mən təklif edirəm Azərbaycan da bu Dünya Ticarət Örgütünə qəbul olunsun. Düzdür, buna bir mənalı fikir yoxdur. Amma Türkiyə-Azərbaycan əməkdaşlığı baxımından bu önəmlidir. Biz regional bir ticarət alyansı yarada bilərik. Türkiyə ilə Azərbaycan arasında gömrüksüz bir regional bir birlik yarada bilərik, bir alyans yarada bilərik. Və bu Dünya Ticarət Təşkilatına üzv olan ölkələr bunu edə bilirlər. Çünki Dünya Ticarət Təşkilatı onları qeyd etməlidir, regional təşkilatları. Əgər Azərbaycan və Türkiyə arasında belə bir regional təşkilat qursaq və o regional təşkilat, yəni gömrüksüz, eyni zamanda azad ticarət və digər belə bizə üstünlüklər verə bilər. Və bir də nəhayət mənim təklifim ondan ibarətdir ki, Azərbaycan öz tərəfdaşları ilə söhbət eləsin, iş aparsın, Türkiyəni Quama dəvət eləsin. Quam bilirsiniz, Gürcüstan, Azərbaycan, Moldova və Ukrayna deməkdir. Evet. Ya Türkiyənin yeri orada görsənir. Çünki Türkiyə Azərbaycanla, Gürcüstanla və Ukrayna ilə, hətta bildiyim qədər Moldova ilə də çox gözəl iqtisadi ilişkilərə malikdir. Ya Türkiyə əgər Quamda olarsa, Quam da güclənə bilər. Quamın güclü olması çox önəmlidir. Çünki Quam yeni bir birlikdir. Onsuz da indiki halda o qədər də gücü yox, zəifdir. Türkiyə kimi bir dövlətin Quamda olması və Quamda olan 5 dövlətin Türkiyə daxil aralarındakı müəyyən bir ticari, investisiya, iqtisadi deyək ki, razılaşmalar, qarşılıqlı bir-birlərinə güzəştlər, bütövlükdə 5 ölkənin 5-inə də fayda verə bilər. Bugün biz bölgədə bir birlik yaratmalıyıq. Yəni, Türkiyə artıq Cənubi Qafqazda var, amma Türkiyə Qafqazda Azərbaycanla, Gürcüstanla sıx əməkdaşlıqdadır. Bunu da Quam vasitəsilə genişləndirmək olar, çünki Ukrayna özü böyük bir dövlət. Yəni nüfusuna görə, iqtisadiyyatına görə Moldova kiçik olsa da amma biz Ukrayna Moldova istiqamətində Türkiyənin iştirak etdiyi bir alyans yaradıb hesab edirəm ki bu prosesdə Türkiyənin iştirakı həm də siyasi məsələdir, yalnız iqtisadi məsələ deyil, mən başa düşürəm. Çünki bu Quam əslində Rusiya ilə müəyyən mənada belə deyək, əks mövqədə olanların bir təşkilatı olub. Düzdür, Azərbaycanla Rusiyanın mövqələri əks deyil, əslində bir çox məsələlərdə üst-üstə düşür. Amma Türkiyə ilə də Rusiyanın bir çox məsələlərdə maraqları uzlaşır.
Bu baxımdan mən düşünürəm ki, yəni Türkiyə ora gəlməyi hər halda bir siyasi blok olaraq da QAM'ın güclənməyinə gətirib çıxara bilər. Onu da sonra biz ad tapıb qoyarıq, onlar QUTAM ola bilər və yaxud da digər adlar qoymaq ola bilər. Yəni ki, əsas odur ki, Türkiyə orada olsun və Azərbaycan da orada onu da güclü görsənər, Türkiyə orada olarsa həmin birlikdə. Muhakkak, muhakkak. Qubat Bey, önerilerinizin tamamı hep kazan-kazan politikasına dayalı. İki tarafında çok ciddi faydası gözlenen öneriler inşallah dikkate alınır. Yani artık tek devlet, tek millet şiarına doğru giderken bu tip projelere çok önemli. Sizin önerileriniz çok önemli. İnşallah en kısa zamanda dikkate alınır ve hayata geçer diyoruz. Ve hemen yeni bir sorum var. Daha önce de sizinle bu konuda çok program yaptık. Siz de sık sık işliyorsunuz bu konuyu. Sokar'a bağlı. Çünkü Sokar'ın da Türkiye ile ilgili şöyle bir şeyi var. Şu anda hali hazırda Türkiye'nin en büyük dış yatırımcısı olması itibariyle Türkiye'de de yakından izlenen, takip edilen bir şirket. Ve siz Sokar'daki ekonomik faaliyetlerin şeffaf olmaması üzerinden çok eleştirileriniz var. Bu konuda çıkışlar yapıyorsunuz. En son yine bu konuya bağlı olarak bir şey yaptınız. Onu da size sormak istiyorum. Buyurun. Teşekkür ederim. Yani Sokar'la bağlı Azerbaycan'da büyük bir proje var. Sokar'ı korporatif idare etme sistemine çevirmek. Ya Sokar'da belə deyək ki, Sokar'ı idare eden menedjerle Sokar'a sahiplik eden deyək ki, dövlətin təmsilçilərini bir-birindən ayırmaq, yəni həm də hesabatlı eləmək. Yəni ki, menedjerlər artıq bundan sonra Sokarda bir müşahidə şurası yaradıldı. Onların qarşısında bir həm də hesabatlı bir orqan olmalıdır. Ya bu sistemi qurmaq, öncəliklərdən, yəni bunu dəstəklədim, normal bir şey, yaxşı bir şey. Çünki başqa cür Sokarı bir dəyişməsək, Sokar onsuz da batır. Yəni Sokarın batması Azərbaycanın da batması deməkdir. Türkiyədəki investisiyaların da batması deməkdir. Sokarın çox böyük borc ötərikləri var. Mən sizə bu barədə danışmışdım 2022-2023-cü ildə bu sürətlə artacaq. Yəni Sokarı o zamana qədər hazırlamaq lazımdır. Müəyyən bir islahatlar, reformalar aparmaq lazımdır. Və Sokarın içində, eyni zamanda Sokarın arxasında cəmiyyətin bilmədiyi və görmədiyi böyük bir siyasi qüvvə var. Onlar Sokarın dəyişməsini, reform olmasını istəmirlər. O cümlədən Sokarın indiki rəhbərliyi. Çünki reform olsa Sokarın indiki rəhbərliyi Rövnək Abdullayev və onun 12 dənə vice-prezidenti, onda bəzi, belə deyək ki, səlahiyyətlərini itirəcəklər. Ola bilər ki, ümumiyyətlə tamam vəzifələrini itirsinlər. Çünki bu sistem tələb edir ki, orada menedjerlər, müasir menedjerlər olsun. Yəni ki, belə deyək ki, köhnə Sokardan qalma olmasın. Ola bilər ki, orada bir yeni menedjerlər komandası gəldi. Ona görə bunlar buna bir növ, belə deyək ki, əngəl törədirlər. Bunlar buna qarşı çıxırlar. Və baxın, 23 yanvarda, yəni bir iki ay bundan öncə, prezident bir fərman imzaladı. Və bu fərman Sokarın fəaliyyəti ilə bağlıdır. Adı da ondan gedir ki, Sokarın müşahidə şurasının yaradılması. İndi açaq Sokarın internet səhifəsini. Ya mən yabancı, mən Sokar haqqında məlumat almaq istəyirəm. Nərdən almalıyam bunu? Sokarın internet səhifəsindən. Sokarın internet səhifəsində prezidentin fərmanı yox. Sokarla bağlı fərmanı yox. Eyni zamanda prezidentin yaratdığı qurum, orada da qeyd olunur ki, Sokarın fəaliyyətinə ümumi rəhbərliyi və nəzarəti həyata keçirir. O deməkdir ki, Sokarın rəhbərləridir bunlar. Ya, Sokarda da bir rəhbərlik adında bir bölmə var saytında, onun internet səhifəsində. Orada rəhbərliyi açırsan, yenə də Rövnək Abdullayev və onun 12 dənə vice-prezidenti gəlir. Bəs müşahidə şurası barədə burada nədən məlumat yox? Bir növ belə çıxır ki, Sokar prezidentin fərmanını qəbul etmir, prezidentin müşahidə şurasını tanımır və qəbul etsəydi, tanısaydı, təbii ki, onu öz internet səhifəsində yerləşdirərdi və orada da bir məlumat alardı. Mən bununla bağlı, məsələn, BP-nin saytına girdim, dedim bir baxın BP-də görüm, orada necədir? Gördüm ki, yox, orada mənim istədiyim kimidir. Yəni, orada müşahidə şurası, direktorlar şurası, ayrıca üzvlərlə bir, belə deyək ki, səhifədə, eyni zamanda menedjerlərdə başqa bir səhifədə təqdim olur. Yəni, hər ikisini orada
təqdim edirlər şirkət olaraq. Sonra mən düşündüm ki, bəlkə BP şirkətində belədir, başqalarında başqa cürdür. Ona görə də Norveçin, bilirsiniz ki, çox məşhur şirkətlərindən biri Statoil şirkətidir, dövlət şirkətidir. Amma bu şirkət sonradan adını dəyişdi və bu şirkət də deməli, hal-hazırda Equinor adlanır. Equinor şirkətinin də saytına baxdım. Gördüm orada da, yəni BP-də olduğu kimi, direktorlar şurası ayrıca qoyulub. Eyni zamanda orada da BP-də olduğu kimi menecerlər də ayrıca yerləşdirilib. Amma Sokar'da ümumiyyətlə müşahidə şurası ilə bağlı bir kəlmə belə yazılmayıb. Olduğu da, onun mövcudluğu da Sokar'ın internet səhifəsindən görsənmir. Və bu da ciddi şəkildə düşünürəm ki, narahatlıq yaradır və bu onu göstərir ki, Azərbaycanda Sokar'ın dəyişməsini, reformasını olmasını istəməyən qüvvələr var. Ya bunlar elə bir ki, prezidentin fərmanını da ignor edirlər. Prezidentin yaratdığı qurumu da tanımırlar. Tanısaydılar, orada yerləşdirərdilər. Yəni, o baxımdan mən düşünürəm ki, bu diqqətli olmalıdır bu məsələ. Çünki Sokar'ın fəaliyyətinə ümumi rəhbərliyi və nəzarəti həyata keçirmək üçün müşahidə şurası yaradılıb. Nədən müşahidə şurası ilə bağlı məlumatları Sokar'ın internet səhifəsindən biz tapa bilməyək? Nədən ümumiyyətlə bununla bağlı sərəncamı, fərmanı Sokar öz internet səhifəsində yerləşdirmir? Yəni, bunun sadəcə bir cavabı var ki, Sokar bunları istəmir və bir növ ignor eləyir. Həm prezidentin fərmanını, həm də ki, prezidentin Sokara ümumi rəhbərliyi və nəzarəti etmək üçün yaratdığı müşahidə şurasını. Yəni, müşahidə şurası direktorlar şurası deməkdir. Direktor şurası bilinəndir, tanınandır, açıqdır. Yəni, bu məlumatlar mütləq orada yerləşdirilməlidir. Belə bir narahatlığı mən bölüşdüm. Hələ bir cavab, yəni bir reaksiya almamışam. Amma mən düşünürəm ki, yəqin ki, buna bir münasibət olacaq. Çünki bu ciddi məsələdir. Çünki bu məsələdə mütləqa Azərbaycan bir açıqlama verməli, bir Sokar bir açıqlama verməli. Nədən onlar bu məlumatları deyək ki, öz Sokar'ın daha doğrusu internet səhifəsinə buraxmayıblar. Muhakkak, muhakkak. Qubat Bey, son olarak size şunu sormak istiyorum. Sizinle daha önceki eski programlarımızda birçok kere Türkiye'de faaliyet gösteren Azerbaycan asıllı iş adamı Mübariz Mansimov'un hapsine bağlı, tutukluluğuna bağlı programlar yaptık. Sizin de malumunuz 5 Mart'taki son celsede Mübariz Mansimov şartlı tahliye oldu. Yani ev hapsi, 5 yıl ev hapsine mahkum oldu. Dolayısıyla yani kısmen de olsa özgürlüğüne kavuşmuş oldu ve sizinle bu konuyu hiç konuşmadık. Siz de herhangi bir yerde bir değerlendirme yapmadınız bu konuya bağlı olarak. Bu yüzden bu konudaki görüşlerinizi de son olarak alayım. Sonra programı bağlayalım. Teşekkür ederim yine Mustafa Bey. Evvela Mübariz Bey hak ettiği azatlığına kavuşması münasibetiyle sizi de ve Mübariz severleri de tebrik ediyorum. Ve Mübariz Bey'in de ailesine ve özüne de göz aydınlığı verir. Amma mən bunu ədalətli saymıram. Mən düşünürəm ki, Mübariz bəy tam şəkildə azad olmalıydı. Çünki biz də bilirdik ki, Mübariz bəyin heç bir suçu yox, heç bir günahı yox. Sadəcə Mübariz bəyi bir il prosesdən kənarda saxladılar, şirkətdən kənarda saxladılar, idarəçilikdən kənarda saxladılar. Və bu bir il ərzində Mübariz bəyin həbsdə olduğu bir zamanda o şirkətlərlə, o Mübariz bəyin də ki, mülkü ilə, barı ilə Mübariz bəyin əmlakı ilə bağlı məhkəmələrdə ədalətsiz qərarlar çıxartdılar. Yəni bu onu göstərir ki, Mübariz bəyin həbsdə qalması qanunsuz olaraq bir il deyək ki, bu idarəçilikdən kənarlaşdırılması kimlərəsə sərf etmiş. Sadəcə nədən bunu bir ildən çox saxlamadılar? Mən düşünürəm ki, bu Türkiyədə Ədalət Bakanlığı üçün də sorğular yaradırdı. Yəni müəyyən belə deyək ki, şübhələr yaradırdı ki, məsələn, biz düşünürük ki, Türkiyədə Ədalət Bakanlığı daha, belə deyək ki, ədalətlidir. Nəinki Azərbaycanda. Biz elə düşünmüşük hər zaman. Amma ona da bir şübhələr yaradırdı ki, yaxşı, bu Ədalət Bakanlığı bu qədər ədalətlidirsə, nədə Mübariz bəyi bu müddət ərzində həbsdə saxlamalıdır? Çünki hər kəs bilir ki, Mübariz bəy terrorçu deyil, Mübariz bəy FETÖ-çü deyil, Mübariz bəy korrupsioner deyil. Ya bu bir iş adamıdır. Bu bir Türkiyə sevən, Azərbaycan sevən bir
özdəki işi ilə, təcrübəsi ilə, həm də hər iki dövlətə xidmət eləyən bir şəxsdir. Həmişə də fəaliyyətində açıq olubdur. Yəni ki, hər iki dövlətdən də yalnız dövlət deyil, həm də cəmiyyət ondan faydalanırdı. Və o baxımdan mən düşünürdüm ki, Mübariz bəy çox saxlamaq istəyirəm, mümkün deyil. Çünki həqiqətən bu Türkiyənin Ədalət Bakanlığına da müəyyən bir sorğular yaradırdı ki, bu. Amma sonra da gördüm ki, yəni bir il ərzində Mübariz bəyin həbsini təşkil edənlər və onu orada saxlamağa nail olanlar, yəni onun şirkəti üçün, onun deyək ki, əmlakı üçün istəklərinin bir çoxuna nail oldular. Və mən hesab edirəm ki, Mübariz bəyin ev həbsinə deməli 5 il ərzində bununla bağlı çıxarılan qərara da qarşı biz müəyyən bir işlər görməliyik. Yəni aydınlar olaraq, cəmiyyət olaraq bu da bir ədalətsiz bir şey. Ya Mübariz bəyi 5 il bütün şeylərdən işdən kənarda qoymaq, onun əlini qolunu bağlamaq iş adamı üçün sadəcə onu tam müflis eləmək məqsədi ilə həyata keçirilə bilər. Ona görə mən düşünürəm ki, yəqin ki, yenə apellyasiya məhkəməsi bu məsələyə baxar, yəni Mübariz bəyin üzərindən o məhkumluğu tam şəkildə götürər. Çünki indiki halda onun üzərində olan o 5 illik ev məhkumluğu da ədalətsiz bir qərardır. Yəni mən bunu belə hesab edirəm. Evet, təbii ki, bu zaten devam edən bir süreç. Yəni bunun itiraz şeyleri var, üst məhkəmə var. Anayasa Mahkemesi var. Anayasa Mahkemesi'nden sonra Avrupa İnsan Hakları Mahkemesi'ne kadar uzanan bir süreç var. Bu şu anda ilk mahkemenin kararı olmuş oldu. Ve bu arada benim de şunu da belirtmem lazım. Siz de Kubat İbatoğlu olarak ilk günden beri bu konuda çok duyarlılık gösterdiniz. Ben de size teşekkür ediyorum. Azerbaycan ziyalıları olarak Cumhurbaşkanlarına mektup yazdınız. Bu konuyu hep gündemde tuttunuz. Yani bu konuda sizlerin de çabaları büyük oldu. O kapsamda size de teşekkür ediyorum. Bugünkü tabloda sizlerin de katkıları oldu. Teşekkür ediyorum verdiğiniz bilgiler için. Eklemek istediğiniz son bir şey varsa alayım. Yoksa çok sağ olun Mustafa Bey. Yani ben bunu sadece olarak bir hakkı tapdalanmış, yani kanunsuz olarak, adaletsiz olarak hapse atılmış bir Azerbaycan ve Türk sevdalısının həbsdən qurtulması üçün etdik. Ya düşünürəm ki, bu hər birimizin etməli olduğu bir iş idi. Hər birimizin bir belki vətəndaş borcuydu. Yenə də mən təşəkkür edirəm sizə də, bizi izləyənlərə də. Çox sağ olun. Kesinlikle. Bizim de zaten siz de çok iyi biliyorsunuz. Bütün bakış açımız Türk dünyasının bir meselesi olarak bu konuyu hep gündemde tuttuk. Çünkü Azerbaycan'la Türkiye arasında tam bir gönül köprüsü olacaksa, tam bir birliktelik olacaksa bu meselenin de mutlaka çözüme ulaşması gerekiyordu. Bu mesele hallolmadığı sürece hep bir ayak eksik kalacaktı. Çünkü Mübariz Bey gerçekten hem Türkiye'de hem Azerbaycan'da hem de Türk dünyasında çok sevilen, çok dikkate alınan bir iş adamı, uluslararası bir iş adamı. En azından bir çözüm yoluna girmiş oldu şimdilik bu dava. Ama dediğiniz gibi bu karar da yani tam adaletli sayılmaz. İnşallah o da düzelecek diyoruz. Ben çok teşekkür ediyorum katkılarınız için. Çok sağ olun, teşekkürler. Sağ olun. Kıymetli dostlar, böylece bir 5. Kuvvet programımızın daha sonuna gelmiş bulunuyoruz. Bir başka programda yeniden görüşünceye kadar hepiniz hoşça kalın. Allah'a emanet olun. Hayırlı akşamlar.